Luqansk vilayətinin Severodonetsk şəhərində döyüşən Ukraynalı hərbiçilər geri çəkilərək yeni mövqelər tutmaq əmri alıb. Bunu Ukrayna mətbuatının açıqlamasında Luqansk vilayətinin administrasiyasının rəhbəri Sergey Qayday deyib. Təəssüf ki, əskərlərimizi geri çəkməliyik. Onların mühasirəyə düşməsinə imkan verə bilmərik. İndi o mövqelərdə qalmağın mənası yoxdur. Çünki möhkəmlənməmiş mövqelərdə itkilər artır. Məhz buna görə daha möhkəm mövqelərə çəkilib, oradan düşmənə zərbə vurmaq lazımdır deyə administrasiya rəhbəri bildirib. Qeyd edək ki, hələlik məsələ ilə bağlı Ukrayna Müdafiə Nazirliyinin açıqlaması olmayıb.